Efirimizin növbəti saatında səhiyyə sahəsinə, tibb sahəsinə aid olan məlumatı diqqətinizə çatdıracağıq. Təbii ki, səhiyyə sahəsində olan belə deyək, xidmətlərin təkmilləşdirilməsi ilə bağlı koordinasiya qrupu yaradılır. Bu barədə icbari tibbi sığorta üzrə Dövlət Agentliyi və eyni zamanda tibbi ərazi bölmələrini idarə etmə birliyinin birgə təşkilatçılığı ilə layihəyə start verilir ki, layihələ bağlı təbii ki, hər iki qurum birgə mütəxəssisləri fəaliyyət göstərəcək. Təbii ki, nəyə xidmət eləyəcək bu layihə koordinasiya qrupu, bununla bağlı qonağım var yanımda, detallı şəkildə onunla birgə məlumatı diqqətinizə çatdıracağıq. Deməli, Agentliyin Statistika və Hesabatlar Şöbəsinin şöbə müdürü Rəşad Çobanlı məlumat verəcək. Odur ki, Rəşad bəy, eşidək sizi, yeni layihə koordinasiya qrupu nələrə xidmət eləyəcək, vətəndaşlar üçün nələri əl çatan edəcək? Buyurun. Çox sağ olun. İlk öncə ilkin səhiyyə xidmətinin nə olduğundan danışmaq lazımdır əslində. İkinci səhiyyə xidməti tibbi xidmətin birinci səviyyəsi olmaqla əhalinin bütün təbəqələrinə xidmət edən və ən ucqar nöqtələrdə belə əhaliyə tibbi xidmətləri çatdıran bir mərhələsidir. Bu mərhələdə əhalinin həm müalicə müayinə xidmətləri, həm də profilaktik xidmətlər həyata keçirilir. Agentlik olaraq təbiblə birlikdə biz ikinci səhiyyə xidmətinin təkmilləşdirilməsi, daha da inkişaf etdirilməsi üçün birgə bir layihəyə start veririk. Bu layihə çərçivəsində ikinci səhiyyə xidmətinin bütün aspektləri, kadr potensialının gücləndirilməsi, infrastrukturun inkişafı, eləcə də tibbi xidmətlərin genişləndirilməsi, artırılması yönündə işlər həyata keçiriləcəkdir. Ümumilikdə bütün istiqamətlər üzrə hazırda aktiv işlər aparılmaqdadır. İlkin səhiyyə xidməti bizə tibbi sığorta fondunun maliyyə resurslarından səmərəli istifadə etməyə imkan yaradacaqdır. Belə ki, biz sadəcə xəstələrin müalicəsi üçün maliyyələşdirmədən daha çox xəstələrin önlənməsinə, qarşısının alınması yönündə istifadə etməyə imkan verəcək. Bu da bütün dünya təcrübəsində də göründüyü üzrə tibbi sığorta sistemi sadəcə müalicə xərclərini deyil, həmçinin profilaktik xərcləri də qarşılayır ki, bu da həm maliyyə resurslarından səmərəli istifadəyə gətirib çıxarır, həmçinin də əhalinin sağlamlığının daha yaxşılaşmasına və dolayısıyla rifah halının yüksəlməsinə gətirib çıxarır. Bunun üçün də biz müxtəlif strateji satranma alətlərindən istifadə edərək ikinci səhiyyə xidmətinin maliyyələşməsini, yeni maliyyə mexanizmlərinin tətbiqini, həmçinin də xidmətlərinin genişləndirilməsinə çalışacağıq və bununla da biz artıq ən ucqar nöqtələrdə istər dağlıq, istər digər kənd və qəsəbələrdə də əhaliyə tam tibbi xidməti və onların sağlamlığı yönündə addım atmağa çalışacağıq. Minnətdaram sizə məlumatlar üçün. Bəli, Çinarə, biz artıq icbari tibbi sığorta üzrə Dövlət Agentliyi və eyni zamanda tibbi ərazi bölmələrinin idarə etmə birliyinin birgə yaratdığı koordinasiya qrupunun nəyə xidmət, belə deyək, vətəndaşlara necə xidmət etmə ilə bağlı məlumatları diqqətinizə çatdırdıq. Məlumatı isə tək çatdırmadım. Agentliyin şöbə müdiri Rəşad Çobanlı ilə birgə informasiyaları izləyicilərimizə çatdırdıq.